sizden geleceğiz abi. Bravo he. Siz İraq atazdan anazdan. İçsiz düşmüşsün dağımca. Keçmiş MTM polkovniki Vüsal Ələkbərov jurnalistlər Aytən Məmmədova və İlşən Məmmədəliyevi təhqir edib. Bu barədə Aytən Məmmədova məlumat paylaşıb. O bildirib ki, MTM polkovniki adamları uydurma ittihamlarla həbsə göndərib. Ailəsindən küllü miqdarda pul alandan sonra saxta ekspert rəyi ilə güya xəstədir deyə azadlığa buraxılan dəstənin üzvlərindən biri Vüsal Ələkbərovdur. Əməlləri məhkəmədə sübuta yetirilib. Jurnalist əlavə edir ki, həmkarı ilə birgə suala cavab almaq istəyib, lakin polkovnik onlara təhqirlə cavab verib. Stat, itsiz, nə arxamıza düşmüsünüz? Statın sonu. Daha sonra Aytən Məmmədova polkovnikin onlara dediyi təhqirə münasibət bildirib və həmin kadrlar paylaşıb. Şəxsən mənim aləmimdə it daha dəyərlidir. Nəinki günahsız adamı şərləyib, ailəsini gözyaşlı qoyan, işgəncə verən, başqa kişilərin evini, malını satdırıb, o pulu öz arvad uşağına yedirən iki ayaqlı, deyə Aytən Məmmədova qeyd edib. Bildirək ki, davam edən MTN işindəki ittiham aktına əsasən Mövlamış Xəliyev İstintaq Baş İdarəsinin rəisi vəzifəsində çalışdığı 2008-2014-cü illərdə qeyd olunan qurumun tərkibində şöbənin sabiq rəisi Vüsal Ələkbərov, İbtidai İstintaq İdarəsinin sabiq rəis müavini Yasin Məmmədov, şöbə rəisinin sabiq müavini Sahib Ələkbərovla mütəşəkkil dəstə tərkibində iş adamlarından hədə-qorxu ilə küllü miqdarda pul tələb ediblər. Vüsal Ələkbərov 12 il müddətini azadlıqdan məhrum edilsə də 2018-ci ilin oktyabrında onun həbsdə saxlanma rejimi dəyişdirilib. Belə ki, 9 saylı cəza çəkmə müəssisəsində saxlanılan Vüsal Ələkbərovun məntəqə tipli cəza çəkmə müəssisəsinə keçirilməsi barədə qərar qəbul edilib. Bununla da o azadlığa buraxılıb. Sizə səhmət bilmirəm, gedin kim deyir bundan sorsun. Yəni bax bu cinayətlərlə bağlı, sizə ittihamlarla bağlı. Orada deyirsiniz ki, bax mənim şəhərdir. İttihamlarla bağlı, bax deyirsiniz ki, mən 5 il günahsız olaraq yatmışam həbsdə, 12 il cəzalandırılmışam, əmlakım da müsadirə olunub. Hazırda bir də bu həyatı yaşamayacağım. Bu sözləri deyirsiniz məhkəmə sahibində. Yəni onlarla bağlı bir açıqlama verin də. Nə vaxta kimi belə məhkəmə sözü verəcəksiniz? Bəs bu dayanın bir müsahibə verin də, açıqlama verin. Gedib də sözünü istəyir. Bu proseslə bağlı. İllər bu Milli Təhsil Nazirliyində işləyir. Mən sizə icazə vermirəm mənim çəkəsinə, düşmüş dalıbdır. Mən başa düşmürəm, siz ictimai şəxsiniz. Xeyr. Mən icazə vermirəm mənim çəkəsiniz. İcazə vermirəm siz. Siz sizdən necə icazə alın? Bura xeyr. Siz İraq atazdan anazdan, içsiz düşmüşsün dalınca. Gedin işinizdən məşğul olun. Valla, təhqir eləməyin, bax təhqir eləməyin. Mən deyirəm, İraq atazdan anazdan, niyə düşmüşsün dalınca? Boşu düşmədim. Niyə düşmüşsün dalınca? Anınızın adını çəkmirik. Niyə düşmüşsün dalınca? Biz sizdən ona görə düşmüşük ki, siz ictimai şəxsiz, təqsirləndirilən şəxsiz, Milli Təhsil Nazirliyində 10 il işləmişsiniz. Şöbə müdürü olmuşsunuz. Bəli. Ona görə biz sizinlə suallar veririk, suallarımıza cavab veririk. 36 təqsirləndirilən şəxslər az qala yarısı sizin haqqınızda ittihamlar səsləndirir məhkəmə binası önündə.